Azərbaycan Dövlət Aqrar Universiteti ilə Türk Ağsaqqalları Birliyi birgə 28 may müstəqillik gününə həsr olunan konferans təşkil edilib. Tədbirdə çıxış edənlər şərqdə ilk müstəqil dövlət olan Azərbaycan Xalq Cumhuriyyətinin mövcudluğundan danışıblar. Həmçinin bu dövlətin 2 ilə yaxın mövcudluğuna bolşevik işğalının son qoyduğu, Azərbaycanın Sovet İttifaqının tərkibinə daxil olduğu vurğulanıb. 1991-ci ildə Azərbaycan dövlət müstəqilliyini bərpa eləyərək azadlığına qovuşub. Müstəqilliyin ilk illəri iqtisadi böhran, Ermənistanın hərbi təcavüzü ilə yadda qalıb. Ümummilli lider Heydər Əliyevin uzaq görən siyasəti nəticəsində Azərbaycan çətin vəziyyətdən xilas olaraq tərəqqi dövrünə qədəm qoyub. Müasir Azərbaycan Xalq Cumhuriyyətinin siyasi varisi olaraq tarixdə şərəf səhifəsini yazıb və işğal altındakı torpaqlarını azad edib. Bədii hissə ilə davam edən tədbirdə universitetin tələbələrinin ifasında vətənpərvər mahnılar oxunub, şeirlər söylənib. Xalqımız öz liderinə bugün İlham Əliyevə bağlı olaraq bu günləri əldə etdikləri böyük uğurlar göz qabağındadır. Elə bunun nəticəsidir ki, biz öz torpaqlarımızı azad edə bildik. Möhtəşəm ordu yarana bildi və xalqla hakimiyyətin, rəhbərin, prezidentin birliyi hesabına biz addım-addım irəliyə getməkdə davam edirik. Biz kərvanıq, yolumuz heç kəs tərəfindən alına bilməz.